Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, bugün istərdim sizə qazlar haqqında danışmaq, yəni dişi qazı neçə il saxlamaq olar? Əziz izləyicilər, dişi qazı 5 il, hətta 6 il belə saxlamaq olar. Çünki onda daha da yaxşı bala verir. Yəni qaz birinci ili olanda belə deyək də cavan vaxtı yaxşı bala vermir. Daha doğrusu necə bala vermir? Bunu nəyə görə deyirəm? Bir neçə abunəçim yazacaq ki, niyə vermir filan beş məkən. Yəni birinci ili qaz təcrübəsiz ola bilər, yumurtaları yaxşı çalxalamaya bilər, ondan sonra yaxşı isitməyə bilər. Və ondan balalar çıxmaya bilər. Yəni bu birinci ili təbii ki bu bütün qazlara aid deyil. Ancaq olanları olur da, və deyilənə görə çoxu elə olur. İndi kimin başına gəlmirsə, indi heç gəlməsin də, ancaq birinci ili qazlarda bu problemlə siz üzləşə bilərsiniz. Misal üçün, məndə bir dəfə var idi, iki qaz idi, bir illik cavan qazlardı. Başladı biri 9 dənə yumurtamağa, biri 11 dənə. 9 dənə yumurtanın 7 dənəsini çıxartdı, amma 11 dənə yumurtanın 1 dənəsini belə çıxartmadı. Yumurtaları qırdım ki, yumurtalar içində, belə deyədim, sağlam, heç belə lax da olmuyordu. Yəni, bu ondan irəli gəlir ki, o yaxşı çalxalamayıb, yumurtaları yaxşı isitməyib, ona görə o balalar çıxmayıbdı. Və dedim onu ilin axırı kəsim. Yəni düşünürdüm ki, tabi deyilə çıxartmayacaqdır. Ondan sonra ona məsləhət verdilər ki, o vaxtlar çoxdancı illərdə belə deyək də məsləhət verdilər ki, qazlarda elə problem olur. Yəni o vaxtı haradasa 2006 zad idi. YouTube-un zadın vaxtı deyildi ki, belə YouTube-da elə məlumat toplayam. Hə, onda saxladım. Dedim, əgər bu ildə elə olmasa, misal üçün yanvarda, fevralda yatırdı da, yatdı olmasa Novruz bayramına bu qazı kəsəcəyəm. Və gəldi 11 dənə yenə yumurta verdi, düz 9-unu çıxartdı. Yəni bu qaz üçün çox yaxşı bir nəticədir. Yəni sözü nəyə gətirmək istəyirəm? Qazlar qaldıqca daha da optaşır və daha da yaxşı, belə deyərdim, bala çıxardır. Həm də ki, yumurtaları böyüyür, yaxşı, yəni böyük yumurtadan bilirsiniz ki, böyük qəşək qazlar çıxır, onlar da tez inkişaf eləyir. Yəni sözü nəyə gətirmək istəyirəm? 5 il, 6 il dişi qazı saxlamaq olar. Onlar daha da, belə deyərdim, təcrübəli olurlar, daha da yaxşı bala verirlər. Yəni, təbii ki, 5 ilində yox, 2-ci ilindən başlayır və siz onları 5 ilinə kimi saxlaya bilərsiniz. Sadəcə onu demək istəyirəm ki, yəni qazlar, məsələn, yaşlaşdıqca daha da yaxşı təcrübəli olurlar. Ona görə 2-ci ili, 3-cü ili, 4-cü ili, hətta 5-ci, 6-cı illəri belə yaxşı balalar verəcəkdir. Ona görə onları 5 il, 6 il siz saxlaya bilərsiniz. Belə əzizləyəcə, bugün də istədim bir balaca bu qazlar haqqda məlumat verəm. Hər kəsə təşəkkürlər. Kanallarımıza abunə olun, videomuza like qoyun və bizi izləməyi unutmayın. Mən də çalışacağım ki, hər gün yeni-yeni gözəl videolarla sizin görüşünüzə gəlim. Bugün qazlar haqqda danışdım. Dişlər haqqda gələn videomda da erkəklərini neçə ilə saxlamaq, hündürşqalar, xoruz, nə bilim, səsli ördək, lalı ördək haqqda məlumat verəcəyim. Sağ olun əzizləyəcə, salam. Salamat qalın və kanalımıza abunə olmağı da unutmayın.